atan başqa şeydir. Ata olanda sənin dayağın olur. Sənə heç kim toxuna bilməz. Heç kim. Bilirsən ki, sənin arxanda böyük bir dağ. Deyir ki, atalar atasıza dönməsin. Övlad başı üstə bayraqdır ata. Heç kəsin çırağı vaxtsız sönməsin. Övlada şöləli çıraqdır ata. Övlad qüvvəsini atadan alır. Ata qayğısıyla qalxır, ucalır. Övlad cavanlaşır, ata qocalır. Övlada hər yaşda dayaqdır ata. Ömrünün sarayı qat-qat sökülsə, saqqalı ağarsa, saçı tökülsə, qaməti əyilsə, beli bükülsə, yenə övlad üçün bir dağdır ata. Həsən xan deyir ki, atanla gül ki, ata kövrələndə gözünü sil ki, nə qədər ömrü var, qədrini bil ki, bir gün bu dünyada qonaqdır ata.